Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Yevlaxda keçirilən görüşdə əldə olunan razılaşmalara uyğun olaraq, qanunsuz erməni silahlı birləşmələrə məxsus silah sursatların təhvil verilməsinə başlanılıb. Tribuna İnfaz xəbər verir ki, bu barədə Rusiya sülh məramlılarının Telegram kanalında yazılıb. Məlumata görə, proses Rusiya sülh məramlılarının nəzarəti altında keçirilir. Artıq 800-dən çox atıcı silah, qumbaraatan, minaatan, ATGM və manpad təhvil verilib. Bundan əlavə, terrorçuların öz postlarını tərk etdiklərini bildirilir.